Noyabrın 1-dən ölkə əhalisi üçün qazın və elektrik enerjisinin istehlak qiymətləri yeni tariflərlə hesablanacaq. Belə ki, Tarif Şurasının bugün keçirilən iclasında qazın və elektrik enerjisinin qiymətlərində dəyişiklik edilib. Qiymətlər bundan sonra necə tənzimlənəcək sıradakı süjetdə biləcəksiniz. Tarif Şurasının yeni qərarına əsasən təbii qaz istehlakı üzrə tariflərə əhalinin illik istehlakının 1200 kubmetrədək olan hissəsi üçün tariflər 10 qəpikdən 12 qəpik artırılıb. 1200-2500 kubmetrədək və 2500 kubmetrdən çox istehlak üzrə tariflər isə dəyişdirilməyib. Qurumdan bildirilir ki, qərar verilərkən dünya bazarında təbii qazın bahalaşması, eləcə də istehlak edilən təbii qazın istehsal və təchizat xərclərinin ödənilməsi kimi məsələlər nəzərə alınıb. İstehlak edilən qazın 1200 2500 kubmetr hissəsi və 2500 kubmetrdən çox olan hissəsi üçün isə 1 kubmetr üçün tariflər müvafiq olaraq mövcud 20 və 25 qəpik səviyyəsində saxlanmışdır. Qərara əsasən sənaye və kənd təsərrüfatı üzrə təbii qazın tarifi hər kubmetr üçün 2 qəpik artırılaraq 22 qəpik ölkə daxilində satılan elektrik enerjisinin istehsalı üçün az enerjiyə, az elektrik təchizata, məhəllə qazanxanalarına və yanacaq doldurma məntəqələrinə satılan təbii qazın tarifi isə 3,5 qəpik artırılaraq 16,5 qəpik müəyyənləşdirilmişdir. Digər istehlakçılara verilən həmçinin metanol və karbamit məhsullarının istehsalında xammal kimi istifadə olunan qazın tarifi mövcud vəziyyətdə saxlanılmışdır. Nəzərə çatdıraq ki, hazırda dövlət üçün 1000 kubmetr təbii qazın hasilat və istehlakçıya çatdırılma xərci 174 manatdır. O ki, qaldı qiymət dəyişimindən sonra abonentin xərclərinə istehlak səbətində bir nəfər üçün aylıq qaz istehlakı həcmi 21 kubmetr müəyyənləşdirilib. Orta statistik ailə tərkibinin 4 nəfər olduğunu nəzərə alsaq, bu da il ərzində təxminən 1000 kubmetr qaz istehlakı deməkdir. Yəni həmin ailə 1 ilin tamamında qaz istehlakı üçün 100 manat ödəyirdisə, bu qərardan sonra 120 manat ödəyəcək. Aylıq əsasda isə bu rəqəm 8 manat 30 qəpikdən 10 manata yüksəlib. Artıq bir ilə yaxındır ki, qazın topdan alışı və satışını Azərkontrakt şirkəti həyata keçirir. Şirkət Sokar və digər qaz hasilatçılarından qazı topdan satış qiymətini alaraq qaz paylayıcı şəbəkələrə satır. Azərkontraktın şirkətlərdən aldığı qazın qiymətinin bir qismini dövlət tənzimləyir. Hansı ki, o həcmdə Sokardan alınan qazdır. Bir qismi isə bazar şəraitinə görə dəyişə bilər. Yəni Şahdənizdən alınan qazın bir qismi bazar qiymətlərinə asılıdır. Buradan isə qazı alan tərəf, dövləti təmsil edən bu şirkətin də xərci artır. Qazın satış qiyməti, satış tarifləri isə dəyişmədikcə bu artımın, yəni xərclərdə olan artımın da kompensasiyası mümkün olmur. Ya gərək dövlət subsidiyalaşdırsın ki, bunun da müəyyən fəsadları var, dövlət büdcəsi üçün əlavə yük yaradır və uzun müddətli perspektivdə qeyri-dayanıqlı görünür. Ya da ki, qiymət artımı baş verməlidir. Qiymət artımının da əsas səbəbi də bu görünür. Hazırda dünyada qaz qiymətləri əvvəlki ilin, ötən ilin müvafiq dövrü ilə müqayisədə 10 dəfələrlə qalxıb, 20-30 dəfə qalxıb. Nəzərə alsaq ki, elektrik enerjisi istehsalı üçün istifadə olunan xammalın əsasını təbii qaz təşkil edir. Qurum eyni zamanda da mavi yanacağın da istehlak tarifində dəyişiklik edib. Elektrik enerjisinin enerji təchizatı məsələlərinə toptan satış tarifi 0,9 qəpik artırılaraq 1 kilovat saat üçün 6,6 qəpik səviyyəsində müəyyənləşdirilmiş. Gecə-gündüz tarifi yalnız alüminium sənayesində tətbiq olunmaqla ortalama tarif 4,5 qəpikdən 5 qəpiyə artırılmışdır. Ölkədə aparan sosial yönümlü siyasət nəzərə alınmaqla və əhalinin az təminatlı təbəqəsinin sosial müdafiəsini məqsədi ilə əhali üzrə differensiallaşdırılmış tarifin sayı 2-dən 3-ə artırılmışdır. Beləliklə, 200 kilovat saatədək elektrik enerjisi istehsal edən abonentlər üçün 8 qəpik, 200 kilovat saat, 300 kilovat saat arası 9 qəpik, 300 kilovat saatdan yuxarı isə 13 qəpik tarif müəyyənləşdirilib. Bundan da 4 nəfərdən ibarət bir ailənin elektrik enerjisi ödəmələri üzrə aylıq istehlak səbətinə təsiri 2 manat 5 qəpik həddində proqnozlaşdırılır. Dəyişikliyə qədər əhali üzrə tariflər aylıq istehlakı 300 kilovat saatədək olan hissə üzrə 7 qəpik, 300-dən yuxarı hissə üzrə isə 11 qəpik təşkil edib.